Gəlin biz yada salaq. Mutasiya manqan təşkil dərsimizdə biz sizinlə silahlar öyrənmişdik. Orada biz öyrəndik Kalaşnikov avtomatı, qumbara atan, qlimyot, min atan eşitməmişdik. Sniper eşitməmişdik, tapança eşitməmişdik. Qumbara atanı eşitmişdik, onun köməkçisi eşitmişdik, qlimyot eşitmişdik, avtomatı eşitmişdik. Bax gəlin görək ki, mutasiya manqan silahımızda daha çox istifadə olunan Kalaşnikov silahların hansı özellikləri var? Bu silahların Kalaşnikov silahları görə süzürə-zürədir. Modelləşdirilmiş AKM, AK-74, RPK-74. Bunlar hamısı Kalaşnikov silahı. KAR varsa demək Kalaşnikov silahlardır. Bunlar barədə gəlin öyrənək. Ümumiyyətlə Kalaşnikov silahı barədə təqdimat etməyə axırda biz məqsədimiz odur ki, siz bu barədə öyrənəcəksiniz. 762 mm-lik 5.45 metrlik bak burada sual var idi. 5.45 mm-lik bu barədə təqdimat edəcəyik. Onun üçün gəlin əvvəlcə biz görək 7.62 mm ve 5.45 mm ne demektir? Bu demek ki uşaqlar, baxın, bu silahın iki hissədən ibarətdir. Bir patronu, bir gilizdir, bir de güllə hissəsi var. Bu güllənin diametri, bak bura takılan hissəsi diametri. Bu diametridir. Bu diametr güllənin diametridir. Bu güllə, bak bu hissə, patrona birləşikli olur. İndi növbət dərslərimizdə öyrənəcəyik. Və silahın çindən, lülənin çindən çıxan bak bu hissədir. Bu güllə hissəsidir. Bu silahın çindən çıxan hissə budur. Bunun diametridir və silahın çapı da lülədə ona uyğunlaşdırılır. 7.62 və ya 5.45. İndi necə olacaq? Biz onların gəlin ətrafı tanış olaq. Deməli, ilk avtomat 38-ci Rus ustası Tokarev tərəfindən SVT 38 və AVS 36. AVS 36 avtomat 38 silahı, SVT silahları yaranıbdır. Bunlar 10 patron olubdur, 10 patron avtomatik atıbdır. 10 dənə güllə ata bilirmiş bunlar. Darağında 10 patron olunmuş. İkinci Dünya Müharibəsi illərində isə bak, belə bir silah yaranıbdır. 41, PPH 41 silah yaranıbdır. Bu silahın yani ki SSRİ dövründə Böyük Vətən Müharibəsində istifadə olunubdur. Çapı olub 7.62 mm. 47-ci ildə bu gördüyünüz Mikhail Kalaşnikov 2014 rəhmətə gedibdi. Bu silah düzəldibdi 47-ci ildə. AK-47 adlandırılıb da avtomat Kalaşnikov 47. 60-70-ci illərdə isə modelləşdirilib olub AKM, bir də AK-74, yəni 74-cü il buraxılışı. Əvvəl 47 buraxılışı idi, sonra 60-70-ci illərdə Tula zavodunda istehsala başlayıbdır və adı qoyulub 74. AK-74 bir də AKM modelləşdirilmiş. Gəlin tanış olaq AK-74 silahından. AK-74 silahı nə üçündür? Baxaq. 5.45 mm AK-74 bir Kalaşnikov avtomatı fərdi silah olaraq düşmənin canlı qüvvəsini məhv etmək üçün nəzərdə tutulmuşdur. Bu düşmənin canlı qüvvəsini məhv etmək üçün ancaq fərdi silahdır. Hər bir əsgər də bu silahdan olur. Bu silah isə RPK-74. Ruchnoi pulemyot Kalaşnikov 74-cü il istehsalıdır. Bu da 5.45 mm-likdir. Bunun el pulemyotu atıcı manganın silahı olarak düşmənin canlı qüvvəsi. Yəni manga üçün 10 nəfərə birden bu silahdan verilir. Bir nəfər pulemyotçu olur. Geridə qalanların hamısında avtomat olur. Birində də qumbara atan olur. Bu silahlar barədə burada mən istəyirəm sizə bir dənə silah barədə göstərim. Bax bu silah İndi növbəti silahımız da AKM silahıdır. AKM silahının gəlin biz baxaq. AKM silahı. AKM da eyni həmin qayda silahdır. RPK sadəcə bunların çapı 7.62 mm-dir. RPK-nın da çapı 7.62 mm-dir. İndi gəlin bunun taktik texniki xüsusiyyətlərinə baxaq. AK-745-in taktik xüsusiyyətlərinə baxaq, sonra onu tutuşduraraq, AKM-lə tutuşduraraq. Baxın, nişancı məsafəsi 1000 metr. Güllənin başlanış sürəti 900, bunu diqqətlə yadınızda saxlayın. 960 metr nə olacaq gələn dərsdə biz bunu öyrənəcəyik. Güllənin məhv etmə qabiliyyəti 1350 metr, yəni 1350 metrə kimi güllə insana dəysə məhv edə bilər. Güllənin maksimum uçuş məsafəsi 3150 metr, hər ikisində eynidir. Çapı 5.45 eynidir. Yivlərin sayı bu nə deməkdir? Lülənin içərisində 4 dənə bir-birinə toxunmayan xırda yarıq var. Güllə ora düşəndə fırlanma sürəti, qazın təsir nəticəsində fırlanma sürəti yer və lülədən çıxanda güllə fırlana-fırlana gedir. Yəqin ki, kinolarda da görmüşsünüz, güllə su isə gəlir insanın üzərinə fırlanır. Bax, həmin o Bəli. fırlanmanı yivlər verir. Həmin o yivlər verir. 4 dənə yivdir. Atış tezliyi
Bir dakikada 600. Yani tasavvur edin, bir saniyede neyse mermi atar. Neyse cülle atar. Dövüş atışı tezliği atış dakikada. Bir dakikada 40 tane nişan alıp atmak sonra ateş atır. Demek bu otomatik cüre ateş olur. Teş ateş, bir de otomatik ateş, katarlı ateş. 40 tane 40 ateş tek tek yatanda atırsan bir dakika otomatik atın 100 atış. Yani nişan alıp hedef ateş atmak için. Magazin tutumu 30 patron AK-74'tü, 45 patron RPK-74'tü, pulemyotudu. Seksi 3,3 kilogram patronsuz, 3,6 gram dolu patronla, darak patronla doludur. Pulemyotun seksi 5 kilo, dolu patronla 5 kilo 46. Gəlin keçək AKM-lə RPK-nın taktik texnik xassələrinə. Bunlarda da nişancı məsələsi eynidir 1000 metr. Sadəcə olaraq güllərin başlanan sürəti 715-dir burada. Nəyə görə? İndi onu kim bizə deyə bilər nəyə görə? Baxın ona Yaxın döyüş silahı oldu. görə ki, ona görə ki, bayaqdakı güllərin çapı 5.45 idi. Yəni diametri 5.45 idi. Deməli o balacadır, xırda hissədir. Bu 7.6, bu ağırdır. Bunun uçuş məsafəsi ona görə biraz azdır. Güllərin məhv etmə qabiliyyəti 1500 metr. Bu 1500 metre kimi yani ağır olduğuna göre 1500 metre kadar dayandı insana zarar verir. 3000 metre mesafe kadar uçur. O bizim uçum mesafesi ne kadar idi? 3150 metre. 3150 metre. Demeli. Burada aşağılar. Bu ağır olduğuna göre gülle ona göre şey edilir. Mesafe götürebilir. Deməli uşaqlar, sonra burada özellik nədə idi? Məhv etmə məsafəsi deyə artıqdır 1500 metr. Yivlərin sayı eynidir 400 ədəd. Atış tezliyi eynidir 600. Atış dəqiqədə magazin tutumu 30'du. Sadəcə pulemyot RPK-da 760 mm 70, 40 tane patron daraq var. Magazin var. Bir de 75. Gəlin keçək növbəti slaydımıza. Bu silahın hissə ve mexanizmləri barədə. Bak bunu diqqətli olun. Bak bir-birimə sizə izah edəcəm, yadda saxlayın. Birinci gəlir lülə, lülə qutusu, nişancı mexanizmi, bir de qundaq. Bak bu hissəni hökmə yadınızda saxlayın. Bunu dəftərinizə yazacaqsınız. İkinci, qutunun qapağıdır. Lülə qutusunun qapağıdır. Qutudur bu, içi boşdur, bunun qutunun qapağıdır. Üçüncü, çaxmaq çərçivəsi qaz porşeni buradadır. Porşendir bu. Burada lülənin qaz borcunda yerləşdiriləcək bu. Gaz porşeni ne için onu öğreneceğiz? Gelen derslerimizde çaxmaq çerçevesi, çaxmağı özünde saxlamaq üçündür. Dördün çaxmaqdır. Bu çaxmağın da rol funksiyası barədə ətraflı öğreneceğiz. Çaxmaq patronu patron yuvasına daraqdan götürüp patron yuvasına yerleştirir ve atış açmaq üçün tətik çəkəndə içində iğne var. Kapsula deyir ve ateş açır. Sonra qaytarıcı mexanizm. Bu lülə qutusunun içərisində yerleşir. Barıt qazı nəticəsində güllə uçandan sonra silahın çaxmaq çərçivəsi arxaya hərəkət edilir. Barıt qazın bir hissəsi enerji arxaya tələlir və bunun nəticəsində qaytarıcı mexanizm yığılır. Və təzdən enerji tənindən sonra qaytarıcı mexanizm qabağa tələlir və avtomatik atış baş verir. Qaldıq 6-da. 6-da baxaq. Qaz borusu lülə bu qaz porşeni bunun içərisində olur. Qaz bunun içərisində yığılır və qaz porşeni arxaya hərəkət edilətdirir. Keçək 7-ciyə. Lülə yatağı. Silahın lüləsi qızanda əli yandırmasın deyən altta taxtadan lülə yatağı düzəldirdilər və ya plastmas ola bilər. Ki orada silahı əlində tutursan ki əlin yandırmasın. 8-ci daraq magazində deyilir, daraq da deyilir. 9-cu sümbə. Bu sümbə silahın bu alt hissəsində olur. Lülənin içi atışdan sonra barıt olur. Onu təmizləməkdən ötürü istifadə olunur. Bunları dəftərinizə yazırsınız və hər dəfə sizdən soruşanda bu hissə ve mexanizmin adını biləcəksiniz. Gələn dərs biz avtomatın sökülməsini online yerinə yetirəcəyik. Mən sizə proqram deyəcəm, onu yükləyəcəksiniz telefonunuza və onda bunların söküb yığdıqsa bir-bir adlarını deyə deyə söküb yazarsınız. Deyəcəksiniz ki, məsəl üçün darağı çıxardıram və yaxud maqazin çıxardıram, lülənin üst qapağını çıxardıram. Bunlar hamısı siz bilməlisiniz. Bir də qundağın içərisində EAL dəstəyən, ehtiyat avadanlıqlar ləvazimat dəstəyi deyilən bir dəst var. Bunlar hamısı bu penalın içində yığılır. Bir tane de yağ qabı olur, bir de sümbə. Penalın içində olanları gəlib biz baxaq bir-bir. Deməli bir sümbədir, başa düşdüyü bayaqla gördük. Silgi. Silah için təmizləmək üçün sümbənin başına bağlanır.
Fırça, o da size sümbenin başına bağlanır ve lülensi temizlemiştir. El cemir axa, sümbenin uzuna bağlanır, onunla temizlenir. Vint açan, hansısa kəmər bağlanan yerdə nəsə problem olsa vint açanı istifadə edib oranı düzeltmək olur. Mil çıxardan, bu isə silahın içərisində, lülə qutusunun içərisində hansısa bir daş, torpaq nəsə bir girsə onu çıxartmaqdan ötürü, temizlemekten ötürü istifadə olunur. Penalın gövdəsi, bu sinə yığılır bunlar hamısı. Penalın qapağı, qapağına bağlanır ağzı. Bir de yağ qabı, bu da ya, içinde yağ olur, xüsusi silah yağı olur. Silahlar her yağına temizlenmir. Xüsusi silah yağını temizlenir ki, pas vermesin. Patronlar barədə, mən bayağı size dedim, patronlar barədə size bir dana göstereyim, patronlar necə olur. Bak, patron özü dedik, bir var giliz, güllə, bir de var gilizin arkasında kapsul. Bu alıştırıcıdır. Bura çaxmaqda içeride iğne deyəndə, tətik çəkəndə iğne deyəndə bu alışır və bunun nəticəsində bunun içərisində olan barıt qazı yanır və barıt qazın təzyiqi nəticəsində bu güllə usur gedir hədəfə dəyir. Bu da aydın oldu. Keçir növbəti. Gəlin sual cavab eləyək. Birinci sualımız. Kalaşın avtomatı nə üçündür? Kim cavab verəcək buna? Fərdi silahı düşməni canlı qüvvəsini məhv etmək üçün. Baxaq görək. Fərdi silahdır, düşmən canlı qüvvəsini məhv etmək üçündür. Aferin, bunu tapdıq. RBH döyüşdə avtomatdan necə istifadə etmək olar? Süngü taxmaqla. Avtomata süngü bıçağı taxılır və patron yoxsa da RBH döyüşdə süngüdən istifadə etmək olar. Sonra, avtomatda neçə cür ateş açmaq olar və hansılardır? Qatar şəklində. Var tək-tək. Tək-tək, bir də avtomatik ateş. Qatarcı avtomatik ateş, bir də tək-tək ateş. Baxaq növbət sualımıza. Süngü bıçağını nə kimi istifadə etmək olar? Yaxın döyüşdə. Yaxın döyüşdə. Bu bir yaxın döyüşdə sualdır. RBH. Baxın, süngü bıçağının qaysı kimi istifadə etmək. Bıçağı görürsünüz mü? Xüsusi burada yeri var, yarıq var, bir də keçirilən yer var. Keçirirsən və onu qaysı kimi məftil, tikanlı məftil kəsir burada əsker, görürsünüz mü? Tikanlı məftil, məftil kəsmək üçün də istifadə etmək olar, əlavə olaraq. Əla, gəlin keçək indi özümüzü qiymətləndirməyə. Burada görə yaşlı zonaya kimlər düşür, özünüz özünüzə qiymət verin, qırmızı zonada kimlərdir? Çətinliklə təqdimat edilir. Yəni bu barədə sizin fikirləriniz necə oldu? Sizin nə yadda qaldı? O barədə özünüz qiymətləndirin. Gəlin keçək ev tapşırığına. Ev tapşırığında uşaqlar videolar tapşırmaq, digər tapşırıqlar verəcəm sizə. Gəlin birinci tapşırığımıza baxaq. Patronların təyinatı və quruluşu haqqında təqdimat hazırlayın. Patronun neçə hissədən ibarət olduğu, mən bəyəla sizə dedim, 4 hissədən ibarətdir. O barədə siz araşdırma aparacaqsınız və onun təqdimatını eləyəcəksiniz. Və mən dərs vaxtı sizə icazə verəcəm, kimdə hazırsa o təqdimat, təqdimat göstərəcək, bütün sinif onu görəcəkdir. Avtomatın hissə və mexanizmlərin işi barədə internetdə video izləyin. Bax, bu siz internetdə video izləyəcəksiniz. Mən nümunə üçün bir dənə video sizə göstərəcəm indi uşaqlar. Bir dənə nümunə üçün sizə bir dənə video göstərəcəm. Baxın, tətik çəkiləndə iğnə gəlir dəyir, dediyim gibi kapsula, içəridə barıt. Kapsula özü barıtı alışdırır. Barıt yanından sonra, burada gizlidən ayrılır.